Almaniyanın nüfuzlu klinikalarından birində invaziv kardioloq kimi çalışan həkimin Azərbaycana işləmək üçün gəlməsi sosial şəbəkələrin trendi olub. Həkim Nizad İbrahimovun vətənə qayıdışının rezonans yaratmasının başqa səbəblərindən biri də Almaniyada 20 min avro maaşdan imtina edərək məhz Şirvanı seçməsi olub. Qeyd edək ki, Nizad həkim Azərbaycan Tibb Universitetini bitirdikdən sonra Almaniyada uzmanlıq və rezidantura təhsili aldıqdan sonra Alman klinikalarından birində İnvaziv kardioloq kimi 11 il fəaliyyət göstərib. Son zamanlarda sosial şəbəkələrdə gündəm mövzularından bir idi eləsiz. Hər növbədə özünüz haqqında məlumat verirdiniz, təhsiliniz, iş yerləriniz barədə. Mən İbrahim Əliyevzad Xalid oğlu, neçə araşdacı şənnan olmuşam. Orta məktəb təhsilimi eləki kəndimizdə bitirmişəm. Ali təhsili Azərbaycan Tibb Universitetində, ilk basic tibb təhsilimi almışam. Tibb təhsilini bitirdikdən sonra Almaniya yolculuğumuz beləyin başlayıb. Orda uzmanlıq təhsilimi bitirmişəm. Daxili xəstəlik və kardiologiya e, üzmunumu əylənmişəm. Sonra invaziv kardiologiya mütəxəssisi e, olmuşam. E, əmək fəaliyyətimi Almaniyanın bir neçə klinikasında, e, sonuncu olaraqsa sonuncu bir neçə ilisə Alman Bavariya əyalətinin olan bir xəstəxanada icra etmişəm kardiologiya şöbəsində. İkinci məsələ isə 20.000 avrodan imtina edib gəlmisiniz. O haqda qısa məlumat verməyizi istədim. Səbəb nə oldu? Bilirsiniz necədir, təsvir üçün sosial mediada önə çıxarılan məsələlərdən biri maddi məsələ oldu. Hansı ki, həkim bu qədər maaş alır, bu qədər almır. Məncə bu şəxsi məsələdir, hər hansısa bir şəxsin nə qədər məvacib alması. Yəni istəyən ə, əslində araşdırıb tapa da bilər ki, həqiqətən ə, hansı bir həkim nə qədər maaş alır və yaxud da almır, üzərinə növbələr və yaxud da öz fərdi keyfiyyətlərinə görə zaman. Bu maddi məsələləri qoyaq bir kənara. Dəyiyim ki, təəssüf ki, bizdə bunlar ön plana çıxdı, amma həmişə ki, mən deyəndə əslində burada daha önəmli məsələlərə ə, diqqət etirmişdim. Gəlim, dəliş səb səbəb olaraq ürək xəstələrinin çox olması, bizim problemlərimiz haqqında danışmışdım. Gəliş səbəbinə gəldiksə dediyim kimi müəyyən müddətdən sonra artıq insan öz vətənində xidmət etmək istəyir. Bu məlum. Məni tanıyanlar ən azından bilir ki, yenə də getdiyim ilk gündən dedim ki, bir gün Azərbaycanla geri dönəcəm. Dərsimi bitirəm, müəyyən ə, qabiliyyətlər əldə edeyim, ondan sonra Azərbaycanla öz vətənimə geri dönəcəm. Artıq ə, zəmin yaranmışdı. Zəmin yaranmışdı deyəndə, yəni indi reallıq budur, cəhənmiz bilir ki, ə, illər öncəsindən də Həkim və vətəndaşlar arasında müəyyən maneələr var idi. Artıq bu bu gün o maneələr yoxdur. İcbari sığortamız var. Yəni artıq xəstə vətəndaşımız tam rahat bir şəkildə həkimlə əlaqətə girə bilər, həkim tərəfindən müayinə və müalicə ola bilər. Ən böyük səbəblərdən biri budur. Yəni rahatlıqla öz vətənimə geri dönə bilərəm. Qərarı verməyimə ən böyük səbəblərdən biri budur. Digər məsələ isə təsirli ölkəmizdə ə, əslində nədirisə bütün inkişaf etmiş ölkələrdə olduğu kimi bizim ölkəmizdə də ürək xəstəlikləri və ürək xəstəliyindən ölüm sayı çoxdur. Əslində bu da hardasa ə, bir növ işarə çartdır bizim ölkəmiz də inkişaf etmiş ölkələr siyahısındadır. Bunun da səbəbi inkişaf etmiş ölkələrdə texnikanın inkişafı, belə deyim, qərnaşın rahatlığın inkişafı ürək xəstəliklərinin artmasına gətirib çıxarır. Bu da normal bir haldır. Yəni bu halları gördükdən sonra qərar verdim ki, Azərbaycanı dönürəm. Təbii, burada da bundan başqa subyektiv və obyektiv səbəblər var idi. Çox insanlar və maraqlıyam suallardan biri də ki, niyə məhz Şirvan? Sizi bura ilə bağlayan cəhət nədir? Mən özüm Neftsaladanam. Yəni fikirləşdim ki, Azərbaycana dönürəmsə, əlbəttə istəyirəm ki, öz bölgəmdə fəaliyyət göstərim, insanlarımıza, vətəndaşlarımıza xidmət edeyim. Digər tərəfdən Bilirsiz, Bakı şəhərində işləyə bilərdin. Amma məsələ odur ki, reallıq budur ki, Bakı şəhərində kifayət qədər gözəl peşəkar kolleqalarımız var. Yəni bu o deməkdir ki, Bakı şəhərinin vətəndaşları artıq kardioloji cəhətdən təminat altındadılar. Yəni kolleqalarımız tərəfindən ə, müalicə olunurlar. Çətinlikləri azdır. Amma bölgələrimizdə isə invaziv kardioloq yoxdur. Ona görə də qərar verdim ki, bölgəyə gedim. Bilirsiniz, biraz metafor həssində və ya məcaz şəklində ifadə eləmək istəsəm düşünün ki, sizin bir damla suyunuz var və iki nəfər suya ehtiyac duyur. Hansı ki, biri evində oturub istirahət eləyir, digəri isə səhrada susuzdan əziyyət çəkir. Biz ə, hər iki şəxsə bir damla su verə bilərik. Amma birinci şəxsə evində oturanə bir damla su versək, sadəcə bir damla su vermiş olaraq. Amma səhrada əziyyət çəkənə bir damla su versək, onun həyatını qurtarmış olaraq. Yəni ona görə də mən də fikirləşdim ki, əgər Azərbaycanı dönrəmsə, yaxşı olar ki, bölgələrimizdə xidmət eləyim. Bölgələrimizdə olan vətəndaşlarımızın bu prosedurları əl çatan eləyək. Çünki bildiyiniz kimi, akut əməylərdə, kəskin infarktlarda zaman çox əhəmiyyətlidir. Hətta tibdə biz deyirik ki, zaman ürək əzələsi deməyidir. Nə qədər tez, dəqiqələr içində biz müdaxilə eləsək, həstənin geri qayıtma şansımız. Onun e, fiziki cəhətdən hər hansı bir məhdudiyyətin qalması şansını azaldır. Yəni bu cəhətdən bölgələrimizdə bir ev mərkəzin olması mənim də çox təqdirəlayiqdir. Onun üçün mən də bölgələrimi seçdim. Təbii ki, burada bir neçə bölgə var, amma məhz Şirvanın seçilmə səbəbi dediyim kimi mən özümlə əfsanə olduğum üçün ürəyinə nefsaləyə təbii üçün belə yaxın olduğu üçün bunu seçdim. Ürəyimizin sağlam qalması üçün necə qidalanmalı, nəyə diqqət etməliyik? Bu isə miyokardiyologiyada, yəni kardioloq risk faktorlar dediyimiz məfhum var. Bunun da 2 növü var. Ə, yəni təsir altına ala biləcəyimiz faktorlar, digəri təsir altına ala bilməyəcəyimiz faktorlar. Təsirə təsir altına ala bilməyəcəyimiz faktorları dəyişə bilərik. Məsələn, bura nə aiddir? Cinsiyyət, yaş, genetik faktor, coğrafi mövqe, hətta. Yəni bunlara biz təsir altına ala bilmirik. Heç bir şəxsin yaşına təsir göstərə bilmirik. Bu təsir altına altına ala bilməyəcəyimiz faktorlardır. Digər faktorlar var, hansı ki, təsir altına ala biləcəyimiz. Yəni onun qarşısına ala biləcəyimiz faktorlar var. Bura aidddir qidalanma. Hansı ki qidalanmaya yağlı qidalar, yəni biz mentalitet olaraq, millət olaraq yağlı qidalanmaya, xüsusən heyvani mənşəli qidalara üstünlük veririk. Hansı heyvani qidaların mənşələrdə yağ turşuları, xolesterin, lipidlərin miqdanın artmasına səbəb olur. Nəticədə damarların tıxanmasına səbəb olur. Ona görə yağlı qidalardan mümkün qədər çəkinmək lazımdır. Növbəti məsələ qidalarda duz ə çoxlu duz qəbulu arterial təzyiqinin qalxmasına, yəni qan təzyiqinin qalxmasına səbəb olur, ürəyin əlavə yüklənməsinə səbəb olur. Bundan başqa nikotin qəbulu. Hansı ki bu da ən böyük risk faktorlarından biridir. Artıq çəkilliyin olması, az hərəkətlilik, yəni ürək üçün ən gözəl profilaktik tədbir hərəkətdir. Nə qədər çox hərəkət eləsək, ürək üçün daha yaxşıdır. Yəni bunlar təsir edə biləcəyimiz faktorlardır. Bunlardan savayı ikinci olaraq ən əhəmiyyətlisi vaxtında-vaxtında kardioloji müayinələri də olmaq. Yəni vaxtının -va, hər hansı bir şikayətiniz olarsa, sinə nahiyəsində göynəlmə, ağrı hissi, təngnəfəslik, ürək döyünmə, başgicəlmə, yəni bir növ bu tip simptomlarımız varsa, vaxt itirmədən ə, həkimə müraciət etmək, vaxtında diaqnoz qoyub müalicə etmək. Qəsadətə deyilir ki, Azərbaycanda həmişə mən ə, harç yüçərlər də onların zaman da demişəm ki, Azərbaycan məncə çox gözəl ideyadır ki, bizdə tibb universitetində həkimlik fakültə müalicə və profilaktika sahəsi adlanır. Müalicə və profilaktika. Mən bunun tamamilə tərəfdarıyam, çünki həkimlik, yəni bizlərin birinci vəzifəsi profilaktik tədbir olmalıdır. Yəni birinci növbədə biz xəstələrin yaranmasının qarşısını almalıyıq. Ona görə də vaxtı vaxtında vaxtında kardioloq muayenələri həftə də kardioloji ümumi tibbi müayinələr çox əhəmilidir. Bununla biz zamanında, erkən mərhələdə problemi tapa bilərik və onu zamanında daha asan yolu həll edə bilərik. Ölkədə infarkt e, infartların sayı güclüydən artır. Əsasən də gənclər arasında bunun səbəbi nəbəni qoyur. Bunun səbəbi az öncə qeyd etdiyim kimi də biz birincisi coğrafi mövqe olaraq buna yatkınlıq, ikincisi isə qidalanma tərzi, nikotinin qəbulu stress proa ilə nə qədər yuxu rejiminin düzgün olmaması, idmanla məşğul olmamaq, hazır qidalardan, süniləşdirilmiş hazır qidalardan istifadə etmək, yanmış yağlardan ibarət qidalardan qəbil etmək. Bunlar əsas səbəblərdir. Təbii ki, bir də gənc insanlarımızda belə bir məfhum formalaşıb, hər hansı bir şaiəti olanda, kardiobi şaiəti ya özləri ya da ətrafındakı insanlar deyir ki, hələ gəncsən, sənin ürəyində nə ola bilər. Amma bu tamamilə yanlış fikirdir. Çünki burada az evvel qeyd etdiyim kimi genetik faktorlar da var. Yəni ola bilər ki, bir insan 50 yaşında ürəyində heç bir problem yoxdur, digər insan 25 yaşında artıq ürəyində problem var. Buna görə də deyim ki, yaxşı olası şaiət olan zaman mütləq həkimə müraciət etsinlər. Prinsip olaraq Və vətəndaşlarımız artıq gəlirlər səhərdən etibarı ilə müraciət edə bilərlər. Ə e, müraciət olunacaq. Biz tibbi müayinələri aparacağıq ə qan analizləri, qan təhlilləri icra olunur. Xəstələrimizlə danışacağıq, vətandaşlarımızla danışacağıq. Əgər hansısa bir diaqnoz qoyulsa, ona uyğun müvafiq müalicə tədbirləri icra ediləcək. Təbii ki, bir invaziv kardioloq olaraq məndə əgər xəstəyə hər hansısa bir invaziv müdaxilə göstərişidirsə, heç bir problem olmadan da elə mərkəzimizdə, elə həmin gündə invaziv müdaxilə edə bilərəm. Biz bu anlayışdırmış total bir ürək mərkəzi sistemi yaradaq. Yəni tam invaziv müdaxilələrdən açıq ə, ürək əməliyyatlarına qədər. Yəni prinsip bizə bizə müraciət edən vətəndaşlarımız bütün öncələşə diaqnostik müayinələrdən keçəcək. Non-invazivdan kardioloji müayinələr, ondan sonra ehtiyac varsa invaziv müdaxilələr. Hansısa kiçik bir dəlik bilək və ya da qasıq nahiyəsindəki bir dəliklə damar, koronar damarların, ürəyin tac damarlarının görüntülənməsi, burada hər hansı bir problemlər varsa onun bərpası. Konkret sualınızın cavabı olaraq isə niyyətimiz bu gün dünyanın ən aparıcı universitet klinikalarında tətbiq olunan invaziv müdaxilələri icra etməkdir. Buna aidddir angioqrafiya, koronar damarların görüntülənməsi, balon angioplastikası, stent implantasiyası ehtiyac duylarsa koronar damar daxil etim təciliyin hemodinamik göstəriciləri, ürək boşluqlarının katalizasiyası, ürəyin biopsiyası, gələcək çək planımız, ürək qapağlarının valvuloplastiyası, ürək qapaqlarının invaziv üsullarla, yəni sadəcə bir kiçik bir dəlik açılaraq dəyişdirilməsi və digər bu gün mümkün ola biləcək əksər invaziv prosedurları icra etmək qabiliyyətinə sahibdir.